Amerika Birleşmiş Devletleri Kongresi'nde 2016. yılın büdcesinden Azerbaycan'a ve Ermenistan'a pul ayrılması müzakereleri zamanı Kongresin ülkenin büdcə komitəsinin keçirdiği iclasında Ermənistana 40 milyon ABŞ dolları məbləğində yardım ayırmağı istəməsi nəinki Azərbaycan tərəfinin, həmçinin Birləşmiş Ştatlarda bir sıra siyasi dairələrin narazılığına səbəb olub. Amerikalı ekspertlər hesab edirlər ki, Birləşmiş Ştatlar Ermənistana yardım məsələsində ehtiyatlı olmalıdır. Well, anywhere in the world that there is Birleşmiş Ştatlar köməyə ihtiyacı olan dövlətlərə yardım nəsirgəməsi üçün. Ama burada çox ince bir məqam var. Ermənistan həm köməyə, humanitar yardıma ihtiyacı olan, həm də Azərbaycanın ərazilərini işğalda saxlayan bir dövlətdir. Ona görə də Birleşmiş Ştatlar bu məsələyə çox ehtiyatla yanaşmalıdır ki, Ermənistana ayrılan pullar ölkənin hərbi imkanlarının artırılmasına veya işğal etdiyi Dağlıq Qarabağa xərclənməsin. Nəzərə alsaq ki, Birleşmiş Ştatlarda güclü erməni diaspora var, onların isə kongresə təhsil imkanları var. Cənubi Osetiya, Abxaziya, Krım, Donbas, Rusiya hərbçiləri tərəfindən işğal edilir. Bu dövlətlərə isə Birləşmiş Ştatlar yardım ayırmır.